mənə Allahın ən böyük hədiyəsidir. Adı nədir? Hətta onun adı baş hərfini burada döydürmüşəm. Nədir adı? David. David. Onun baş hərfini burada döydürmüşəm. Ay, şirin. Seni qurban olum. Allah saxlasın. Möcüzə, möcüzə o mənim həyatımın ən böyük hədiyəsidir. Baxır. David baxır oradan. Baxır, mama qurban sənə. Sən mənim üçün inşallah ki, bugündən sonra özümə görə heç bir arzum yoxdur. İnanırsınız, elə böyük bir arzum yoxdur. Bugündən sonra bütün arzularım övladıma görədir. İnşallah ki, mənim başımı uca edərsən, mənim üzümü həmişə güldürərsən, birinci sağlam olarsan. Bunun üçün mən çox çalışıram. Və hər zaman mamanı belə xoşbəxt eləyərsən. Səndən başqa mənim həyatımda nə baş verir versin, qəm yemərəm. Yəni, ən böyük hədiyəsi həyatımın.